Mən bu qonşuların əlinə bezmişəm. Az qalan özümü öldürəm qardaş. Hara şikayət edirəm, bizim şikayətə baxmırlar. Məni qonşular bezara gətirib. Mən nə deyirəm, tərsi nədir? Nə aşağı düşün də, yuxarıdan niyə danışırsınız? Aşağı düşün. Gəlin aşağı. Əsəbləşmişəm mən. Sizdən xahiş edirəm, mənə kömək tərif edin. Atalarımız elə burada deyib, dişin ağrıyır, çək qutar, qonşun pislik köç qutar. Amma müsahibin Müşfiq kişinin vəziyyəti elə qəlizdir ki, o köçmək istəsə də köçə bilmir. Deməli, Müşfiq Acıyev illərdir Xəzər rayonu Qala qəsəbəsi dəmir yolu küçəsində yaşayır və qonşuları ilə bu vaxtacan heç bir problemi olmayıb. Günlərin birində ona məxsus olan 6 sot torpaq sahəsini satmaq qərarı verib. Elə həmin andan da qonşusu İlham Məhərrəmovla narazılığı yaranıb. Belə ki, torpaq satdığı şəxsə yol verməli olan Müşfiq kişi qonşu İlhamın kəskin etirazı ilə qarşılaşıb. Onun dediklərinə görə qonşu məhəllə daxili yolu zəbt edərək öz həyət yanı sahəsinə qatıb. Hələ bu azmış kimi dağ boyda olan darvaza ilə yolu tamam bağlayıb. Əsl mübahisə də elə bu haqqı hesabdan sonra başlayıb. Ma elə bir qonşu gəlmir, bəla gəlir. Bacara bilmirəm bunlarla. Mən bu altı sot torpağı satmışam. Satdığım adam hardan gəlib getməlidir? Zabordan atlansın düşsün həyətə. Bu yol qalıb ortada, bu həyət qalıb ortada. İmkan vermir ki, kimsə də gəlsin, satdığım adam gəlib burada bir iş görsün. Zamanında qonşularını yanına gətirib onlara həyan olduğunu deyən müsahibim indi bir başına döyür, bir də dizinə. Etdiyi yaxşılıqlara da min peşman olub. Hər halda müsahibim belə deyir. Yəqin vertolyot lazımdır ki, bu həyətdə gəlsin, vertolyotla burada indirim eləsin, sonra da geçsin bir işinə gücünə. Bu iş görməlidir, bunlar da imkan vermir. Mən başıma hansı daşı salım ki, bu qonşular yol versin. Mən kimə şikayət edeyim? Dərdimi kimə deyim? Problemi araşdırmaq və ən azından yardımcı olmaq üçün ərazini zəbt etməkdə ittiham olunan İlham Məhərrəmovu axtardıq və tapdıq. Özündən qabaq səs-küyü gələn qonşu deyilənləri inkar etmədi. Açma dedim qapını. Başqinən kim var da? Açma da dedim qapını açma. Tabii. Mənim qapım deyil açma. Bu qapı darvaz olmuyor. Yox, gəl bura. Gəl bura. Mən özüm buna yardım eləmişəm həmişə. Bu kimdir ki? O yardım eləyib torpaq verir. O mənə yardım eləyə bilməz. Ay, sənəsiz satmışam, yaxşı eləmişəm. Mən özüm bilərəm. Tut satmışam. Ay, yaxşı eləmişəm. Yaxşı yol verəsən. Bu sən kimidin ki, burada hamıya yol verəsən, torpaq paylayasan? Hamı sənə yardım eləyir. Mən sənə eləmişəm həmişə. Kim? Vallahi yalan sənə hələt eləsin. Eləsin. Tərəfləri bir təhər sakitləşdirdik. İlham Məhərrəmov dedi ki, Müşfiq bizə haqsızlıq edir. Əslində heç kim heç aranı zəbt etməyib. Dövlətimizin hər bir qanununa hörmətlə yanaşıram. Geçsin, versin məhkəməsi var. Gətsin, baxsınlar. Əgər uyğundursa, mən həyətimin içindən bu adama yol verə bilirəmsə, verərəm. Üst tuturuq Xəzər rayonu icra hakimiyyətinin Qala qəsəbəsi üzrə nümayəndəliyinə. Bizi icra nümayəndəsi Nəsiman müəllim qarşıladı və qəsəbənin dəmir yol küçəsində iki qonşunun torpaq üstündə davasından da xəbərdar olduğunu bildirdi. Vətəndaş Müşfiq Adıyevin şikayəti əsasında onu bildirmək istəyirik ki, sözü gedən məsələ ilə bağlı əraziyə baxış keçirilmiş qeyri-qanuni işə aparan Məhərrəmov İlhamla profilaktik tövsiyə xarakterli söhbət tərəf alınmış və akt tərtib olunmuşdur. Akt tərtib olunaraq Fövqəladə Hallar Nazirliyinin Dövlət Tikinti Nəzarət Agentliyinə məlumat verilmişdir. Belə olan halda sorğumuzu ünvanladıq Fövqəladə Hallar Nazirliyinə. Nazirlikdən isə sorğumuza cavab olaraq bildirdilər ki, proses nəzarətimiz altındadır. Xəzər rayon İcra Hakimiyyətinin qanunsuz tikinti işlərinin aparılması ilə bağlı müvafiq məktub əsasında Fövqəladə Hallar Nazirliyinin Tikintidə Təhlükəsizliyə Nəzarət Dövlət Agentliyinin müvəqqəti işləri tərəfindən Bakı şəhərinin Xəzər rayonu Qala qəsəbəsi 24-cü qala küçəsində İcra Hakimiyyətinin nümayəndələri ilə birgə yoxlama keçirilib. Yoxlama nəticəsində göstərilən ünvanda fiziki şəxs tərəfindən heç bir icazə verici sənədləri olmadan qanunsuz olaraq tikinti işlərinin aparılması faktı aşkar edilib. Bununla əlaqədar agentlik tərəfindən qanunsuz tikilinin sökülməsi ilə bağlı qərar qəbul edilib. Qərarın icra edilməsi üçün qanunvericiliyin tələblərinə uyğun olaraq müvafiq tədbirlər həyata keçiriləcək. Biz jurnalist olaraq öz üzərimizə düşəni etdik. Şikayət əsasında problemi hər tərəfli araşdırmağa çalışdıq. Müşfiq Hadiyevə isə indi qonşusu İlham Məhərrəmova Fövqəladə Hallar Nazirliyi tərəfindən verilən vaxtı gözləmək qalır. Ümid edək ki, tərəflər bu məsələni sakitliklə həll edəcəklər. Yolda tikib mağazini. Yolda devlətin qoyduğu yolda tikib. Və ora nədir? Haymış.